Bugün aprel ayının 27'si, Ramazan ayı da artık girib. Bu münasibətlə də bütün oruç tuta niyyət edən hər kəsi Allah orucunu qəbul eləsin, dualarını qəbul etsin deyirəm. İnşallah bundan sonra da neçə gözəl Ramazan aylarına və Ramazan bayramlarına ümidi ilə çıxaq deyirəm. Həmişə olduğu kimi yenə karantin günlərində evdəyik. Karantindən son məlumatlar hələ ki ayın 30-una kimi olsa da mənim zənnimcə may ayının ortasına kimi uzadarlar. Çünki 1 may, 9 may, səhv eləmirəmsə 12 may həmişə bayram olur. İş günləri sayılmır deyə məncə onların hamısını toplayıb may ayının ortasına kimi karantini uzadarlar deyə mən belə fikirləşirəm. Amma hələ ki bir dəqiq məlumat yoxdur. Ayın 30-una kimi sonuncu gün elan olunub. Hələ ki hamı kimi biz də gözləyirik. Bugün hava çox gözəldir. O qədər gözəldir ki, insan evdə oturmaq istəmir. Bir neçə gün bundan əvvəl bizə verilmiş, dövlət tərəfindən verilmiş az təminatlı ailə kimi dövlətin verdiyi yardım var ki, onu da çəkmişəm. Onu bura əlavə eləyəcəm. Orada açıqlı məlumat vermişəm. Karantin olmasına baxmayaraq, nəyə görəsə əsasən yaşlılar üçün bu gözlər. Hamı çöldədir, əsas da yaşlı nəsil. Çölə çıxmaq istəyirəm, mağazına getmək istəyirəm, mağazına pulkalardakı, vitrinlərdəki hər şeyə əl vurmaq istəyirəm, təzə bir şeylərin qoxusunu duymaq istəyirəm. Uşaqlar bizdə hər ay bir dəfə də olsun ticarət mərkəzində burger yerlərinə getmək çox xoşdurlar. Ayda bir dəfə, iki aydan bir pəncərəni bağlayayım səs Ayda bir dəfə, iki aydan bir biz bunu eləyirdik uşaqların xoşu gəlir deyə. İndi ticarət mərkəzi bağlıdır, gedə bilmirik. Amma telefonda proqrama var ki, onun evə sifariş verməyə çalışacağım. Çünki ömür bilə biz heç vaxt evə sifariş verməmişik. Əgər ev olarsa çox
Entegre olan Famigil 9 May Qələbə Bayramı münasibətilə orada iştirak edən veteranların hərəsi bir veteranın adından müəlliməsi istəyib ki, qısaca bir rolik hazırlayaq. Bunları mən bura niyə qoymuşam? Familiya belə fon. Bu fonda həmən qəhrəmanın kiçicik bir tarixçəsini danışacaq ki, onu çəkib müəlliməsinə göndərəcəm. Stul qoymaq istəmirəm, çünki stul qoyanda arxası bildirir. Ona görə də belə bir oturacaq hazırlayıram onun üçün ki, burada otursun və fonda danışsın, görək necə alınacaq. Heç bir şeyli. Yox, belə düz olmaz. Sultan Süleyman. Dur başka giyersen altın spartir. Altın spartir ne? İndi şalvarın düşse ne giyersen? Beş mi? Ama hoş mehriban götürsen oradan görsen. Sultan Süleyman. Dur mehribanı götür. Han hazretleri. Otur. O da görsen. Ben başka soruyorum. Belen normal kılıç. Ay yok. Qaldırıb oxuya bilərsən, onsuz da mən montaj edəcəyəm. Belə? Belə oxu denən bir-bir. Gəsə qapını bağlı. Qaldır şey. Qaldır belə oxu, zapom hiss elə, sonra sən aşağı denən. Onsuz da mən montaj edəcəm mən. Geç olacaq. Montaj edəcəm, davay, de görəm. Piotr Sergeyeviç klip var. Yo, bura baxmalısın onu deyəndə. Davay, bir, iki, üç. Piotr Sergeyeviç Klipa. Piotr Sergeyeviç Klipa родился 26 года в Брянкс. Брянкс надо, он где-то здесь ехал. Брянкс. Брянск, Брянск, Ола. Брянкс. Тогда, вот. Тетрады шик-шик, или мы сэс гелер. Для тех, какие оба мы курсы. Петр Сергеевич. Клип. Сентября 1906 года. Память. Vay, nədən danışırsan? Niyə gülürsən? Sən mənə niyə gülürsən? Vay, nə deyə bu? Ağlamaq lazımdır, gülürsən sən. Elə? Mən nimaşı qrustudur da. Şuan? Hazırsan? Ha. Şıxışq eləmə, səs gəl. Düz otur. Bestrasnı, irişitilni... Смелый сюжет. Ладно. Бесстрашный. Надо мама. Все нормально. Сеня. Ой, а потом ты сюда идешь. Да не могу, за коронавирус тебя. Надо монтаж делать. Да. Пока она на кашек поймет, что не утром сначала. Брестская крепость имени Мюнхена. Защитного. Да, она. Брестская крепость имени Мюнхена. Все. И защитника еще кое-что. В 1983 году Брянск. Алла. Akşam-akşam sipariş verdiyimizə görə biraz geç gəldi. Hamısı bir yerdə 864 rublə elədi, amma ayla burasın qopardı deyə ilk sifarişdə endirim elədilər 650 rubləyə. Çatdırılma isə pulsuz oldu.
Uşaqlar 7 yarısı qaldı burada. Düşünürəm ki, sərf edilir. Çölə çıxmaqdansa eyni qiymətə endirimlərdən də istifadə edərək, promo kodlardan da istifadə edərək evə restoranda gidib yediyiniz qiymətə ala bilərsiniz. Вот это и вот это. А, хорошо. Спасибо. Я продукт снимаю, а не вас. Это за 2 месяца? Я не знаю, это на... Это на 1 месяц? Понял. Спасибо. Bütün dünyanı sarmış bir bəladır ki, bunun da təsirini ancaq əhali çəkir. Elələri var ki, təbii ki, işə getməsələr də işlərin evdən görə bilirlər, maaşını ala bilirlər. İstər Rusiyada, istər Azərbaycanda əhalinin böyük bir qismi əziyyət çəkir ki, dolanışıq baxımından. Bunu da ki, istər tanımışlar Azərbaycanda deyib ki, istər tanımışlar bacardıqları qədər kömək edirlər, istərsə də dövlət əllərindən nə gəlsə, bu çətin günləri bərabər ötürməyə çalışırlar. İstər sosial şəbəkədə olsun, istərsə də yaxınlarım olsun, bir video göndərmişdilər ki, hansı ki Rusiya, Rusiyada yaşayan, yəni Rusiya vətəndaşları üçün yardım, ərzaq yardımı paylayırdı. O videoda mən səhv eləmirəmsə, 3 uşaqlı ailələr üçün ancaq yardım nəzərdə tutulmuşdu. Amma əslində, sən demə, bu belə deyilmiş. Yəni, biz də bilmirdik. Çünki keçən günlərdə həm istər ailənin, istər familin baxça və məktəbindən müəllimələri mesaj yazdı ki, bu siyahıda siz də varsınız. Gəlib yardım payınızı götürə bilərsiniz. Əlbəttə ki, əvvəldən izləyən izləyicilər yaxşı bilir ki, bizim buna ehtiyacımız çox şükür ki, yoxdur. Amma verdikdən sonra da verirlərsə də çox sağ olsunlar. Kəşf ki, əlimizdən gəlsəydi, kəşf ki, bizə verilən payları Azərbaycanda ehtiyacı olan Azərbaycan ailələrindən hansısa birinə verə bilərdik. O demək deyil ki, biz qürbətdə yaşayırıq, başımızı salmışıq aşağı, öz işimizlə məşğuluq, amma oradakı hadisələr bizə təsir eləmir. Xeyr, heç kimin burasında nə var, onu heç kim bilə bilməz. Tarix Əliyev olsun, Rəqsanə olsun. Hər gün onların canlı yayımda, əsas Tarix Əliyevin Instagramdan paylaşdığı canlı yayımı hər axşam ailə üçün oturub bacardığımız qədər izləyirik, qürur duyuruq, fəxr edirik. Orada elə ailələr olur ki, dəfələrdən olub ki, baxmışam həmən videoları, həmən gün mən yata bilməmişəm. Əlimdə imkan olsaydı, bizə verilən bu payların hamısını heç tərəddüd etmədən Azərbaycanda olan ailələrə gözü yumulu, sevə-sevə, qürur duyaraq verərdim. Və həqiqətən də müəllimələr mesaj yazmayınca şəxsən özümüzə, biri var qrup şəklində qrupa yazalar, biri də var şəxsən özümüzə müraciət edərək dedilər ki, sizin orada payınız var, götürmürsünüz, niyə gedib götürmürsünüz, vaxtın dedilər ki, filan-filan günlərdə verilir. Bu hər gün verilmir təbii ki, öz vaxtları var, ayın hansısa günləri, saat neçədən neçəyə kimisə. Bu da o günlərdən biridir ki, bugün saat 9-dan 3-ə kimi
həmən ərzaq yardımı məktəblərin hansısa birində isə paylanır. Və xəyal gedib onları almağa ki, gələndə əlbəttə mən sizə göstərəcəm. Xəyal gələnəcən isə günorta yeməyi eləyəcəm. Bugün familin dərsləri o qədər çoxdur ki, bu tək familin dərsi deyil, bərabər ikimizin dərsidir. Onun yanında oturub ona köməkliyi eləmək məni çox-çox geri salır ki, ev işlərində mənə vaxt qalmır. Ona görə familin dərsi çox olduğuna görə günorta yeməyin tez başa gələn kartop əzməsi ilə yanına kələm kökü salatı hazırlayacağım. Saat 10-un yarısının dərsə başlamışıq. Saat 2-də hələ dərs qutarmayıb, onlayn dərsdədir. Bizə şəxsən rus dilindən gələn müəlliməsi artıq icazə olmadığına görə o da dərslərin onlayn şəkildə keçməyə məcburdur. İndi dərsdədir. O dərsin qutarandan sonra qalan dərslər hansı ki, kompüteri bura yanıma qoymuşam ki, bura qutarandan sonra testləri var, yazılacaq yazısı var, çəkiləcək şəkili var ki, mən test tələsik yeməyə hazırlayım, o dərsin qutarsın və gəlsin, biz yenidən dərs başına oturaq. Günorta yeməyi olaraqdan da bu kartopları qaynatmışam. İndi üstünə ədviyyatın əlavə eləyib, əzib kələm kök salatı eləyəcəm ki, bugünü bizə bu yemək yola versin. Qarabqaları daşıdım, gətirdim, buradan göstərim. Bildiyim qədərinə bunlar üstünün yazıları eyni, ikisi birdir, ikisi bir, yəni içindəki produktlara görə ikisi bir, ikisi birdir. Üzərində belə bir list var ki, orada karapkanın içində nələr varsa onlar yazılır. Şokolad, səhər yeməkləri, kraker, çöplər, kakao, süt, konserv yeməkləri, un, 2 kilo undur, anaraz bıçaqlardır, günə baxan yağı, produktların siyahısıdır, qreçka, şəkər, Şona, quruş konservli, alma soku, başqa bir alma soku, peçeniyələr, süt, makaron, düyüm. Burada da kakaodur, başqa bir qablaşdırmadadır. Səhər yeməkləridir. Yağ, adnarazlı çaylardan 2 kilo un, şokoladlar, süt, balıq konservləri, çubuq, krakerlər. Burada da yenə qreçka, şəkər tozu, düyüm. Şon, kukuruz, makaron, alma sokları, peçeniyələr və süt. 4 karapkanın 4-ü də yenə bayaq bilmirəm, dedim demədim. Aylanın da hələ familin payı verilməyib. Bu, mart ayının neçəsindən karantindirsə, o gündən bugünə kimi hesablanan bir aylıq ərzağıdır aylanın. Süddən bol oldu. Təbii ki, bunların hamısını sirkəli suyla Bu bezimdə adicə bunun üçün ayırmışam və bu, keçən dəfə soruşmuşduz. Ərzaqları nə ilə silirsiniz? Elə bu, sadəcə sirkədir və sirkəyə qatılmış bir az sudur ki, sirkəli su. Evdən, çöldən evə nə gəlirsə, hamısını bu ikisinin onun üçün ayırmışam ki, onların hamısının üstünü gül kimi təmizləyib, sonra evə salıram.